Yekstə ara, yekstə. Ara, nə yekstə ara? Deyirlər 7-8 zabit gəlir. Wow. Ara gəlirlər indi. Ransmeri. Ara, ara, yerəbani koçernik, yerəbani koçernik. Ara, biz elə bir əsker deyilik. Biz Yerevan'ın vuran üreği, vuran eli. Deyirəm bəlkə bizi avoda tanıyır, ha? Ara, deyirəm bəlkə bir iki güllə ataq. Elə bilərlər yatmışıq burada. Gəl bura. Buralar tərtəmiz olmalıdır. Ağzının içi kimi. Başa düşdün, əsker? Başa düşdün? Gel. Sənin lap yatırsan, ha? Yatmışdın? Yatırsan, ha? Eyvam! Yatmağına zanına bax. Heç kəs yapmasın. Başa düşdün, heç kəs yapmasın. İbad, bilirəm. Bu çox çətin əməliyyatdır. Müharibədə asan da işin olmur, qardaş. Əgər oranı dağıda bilsən, bütün ordunu ölümdən qutarmış olarsan. Həm də ki, o kəndlər bizim postları vurur. Dediyim bütün postların hamısını alıb qayıdacam. İnşallah. İmkan daxilində sən kəndə girmə. Koordinatları bizə ver. Deyirsən, mənim oxuduğum, böyüdüyüm kəndlə erməni gəlməni öldürə biləcək. İbad, sən bizə lazımsan. Sənə böyük qardaş kimi yox, komandir kimi əmr edirəm. Başa düşdün? Çalışaram, salamat qayıdım. Amma sən anamın atama demə döyüşə getdiyim, yaxşı? Çalışaram. Qoy narahat olmasınlar. Çalışaram. Allah əmanət olun. Allah əmanət. Thank you.
Vay, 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 vay! Türk Sambur Tüner! İt köpek şah! Haydi, ayır bunları! Ayırın it şahlarını! Ayır! İt köpek şahı! Türk Sambur Tüner! Zerdir aç! Yararsızlar var. Ah. Ama yararlılar da çok. Ah. Ha, avo yaman sevinece yara. Gör burada ne kadar pul var. Ah. Uşaklara baktın? Ha, baktım uşaklar. Oh, ehla. Bunlardan çok getir. Çoklu pulumuz olacak. Ah. Ah. Akbercan pul. Aramam muharibeni çok sevirem muharibeni. Muharibe kazandırır. Muharibe pul getirir. Muharibe adamı şok olur. Ara şok. Pul şabat! Arkadaşız tahlayı! Şabat! Herkesi hişerdek! Arkadaşız tahlayı! Bak herkesi hişerdek! Karga çıkan, karga çıkan! Yaksa canan! Haydi kal! Günah, günah! Bu leşi bunlar reddele! Kalanlar da par içeri! Yakşı, ben gittim! Davay, davay Akbercan! Ara. Sen için can. Ay can. O mesele ne yerdedir? Her şey yerinde mi? Ara, ayıp sözdü ciğer. Uçavu tane madam kız. Uçavu roveli. Bak gör nece de vaziyet yokla bir. Çıqav. Avun çıbadas xanım? Ara deyəsən yerində yoxdur. Ya. Vah. İnç abadas. Yəqin yenə postları gəzir. Alo. Alo. Götürdü. Bari vax Bercan. Av hoca. Mənim sənə bir şad xəbərim var. Ana, mənim uşaqlarım Əvranlardakı postu götürdü. Ah. Heç bilirsən kəhddən nə qədər mal gətiriblər? Əla, mən oraya əlavə qüvvə də göndərəcəm. Oranı buraxmaq olmaz. Ohanyan nədədir? Alo, eşidirsen? Ha, buradadır. Vah, vah. Sağ olu tanem avucan. Akbercan, von Zest, Madakis. Kulak az. Ha. Hamı salamattı? Hamı salamattı. Aya, benzileri öküz kimi. Narahat olma. Uşaklar da çoktu. Uşaklar, avucan, uşaklar. Yakşı, yakşı.
Sen onları ne vakta hazırlayabilirsin? Uşaklar çok da ha hocam. Bir hafta ya. Ha. Yok. Bir hafta çok geçti. Uzağı 3 gün onları hazırlamak lazımdı. Cemaat mal gözleyir. 3 gün. 3 günden artık olmaz. Yatma işini gör. Oldu Akbercan. Bu ne ter adam? Ne insafsız adamlar. Vay. Ara bir kez doğru gönder. Gönder daha. Ara ben insan değilim. Bana dincelmek lazım değil. Bana nedir? Deyir ki yatma. Ara yatma diyor, yatma da. Vay. Ara ne kadar tez kesip göndersen pulumuz bir o kadar tez gelir. Vay. Ara! Ben askerlerden 3-4 nefer veririm, sana kömek eliyer. Ara! Götür Burak. Kefel ara, kefel ha! Sağ ol Akbercan. Ara artsağı genatı. Abri artsağ. Abri met hayastanı. Oh! Can, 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 Akbercan, can! Eşidin. Bunlar düşərgələrini bura salıblar. Qarşıda səngər qazılıb. Aydın oldu, 10 əskəri bir zabiti var. Arxada da qərargah, çadırın içində. Mən Rövşənlə oradan girəcəm, siz də qarşıda silah həll edirsiniz. Rəhbərlik sənin üzərindədir. Həmişə kimi ürəkli olun. Yəni bir dənə xata istəmirəm orada. Sağ-salamat da oradan çıxasınız. Yaxşı. Gördünüz ki, bura bizə kömək lazımdır. Buradakı məsələni həll edəndən sonra gələrsiniz ora. Aydın oldu. Oldu. Onda siz bu tərəfdən istiqamət tutursunuz, biz də bu tərəfdən. Biraz diqqətli olun. Yaxşı. Aydın oldu. Yaxşı. Uğur olsun. Ara sarı gəlin. Ara sarı gəlin. İcazələr komandir. Ha. Zabitlər gəlib, postu keçiblər. Ara, gəliblər, get qarşılar. Nəyə qışqırırsan? Yəqin gündəmir. Какие люди! Проходите, проходите! Сергей, товарищ майор, друг мой, как ты? А, добро пожаловать! Проходите, проходите! Все готово к вашему приезду! Проходите! А, дорогие друзья, добро пожаловать! Добро пожаловать! Проходите! Вот, это армянская... Да, конечно! Это армянское гостеприимство! Садитесь! Ну! Начнем? Начнем! Ну, настоящая армянская водка! Это мой отец сам готовил! Самогон, говорят! Самогон! Так, прошу! Прошу! Извините, извините! Прошу! Друг мой, красавец, если позволите, первые бокалы поднимем за великий армянский армия. Пока есть такие разведчики, такие командиры, как вы, никто передо мной не станет. Да? Выпьем за великий армянский армия. Ура! Давайте, давайте, давайте. Давайте выпьем. На здоровье. Ара, кушай, ара, кушай. Зачем нюхаешь? Сейчас для вас древний армянский музыка. Ну, хотите? Давай. Сейчас, сейчас. Подождите. А! А, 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 а,
Ара, танцуй! Вот так! Вася, ну как тебе? Древняя армянская музыка! Ха. Слушай, ха. Это же азербайджанская музыка. А? Ара, Вася, ты мне друг? Какой азербайджанская музыка? Это же древняя армянская музыка! Хочешь докажу? Хочешь докажу? Сейчас! Позови оттуда агрессиана! Пусть потанцуют! Они узнают, какая армянская музыка деревня. И танец какой. Сейчас. Агрошан. Ара. Я вам индоверсмен. Чавет тана. Вот. Сейчас он потанцует. И докажет, что это армянская песня. Ой, Нара. Это точно азербайджанская вот. Музыка. Вот. Ха. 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 Ара. Ха. Вот тебе. Ха. Ха. Видите? Наливайте, друзья! Ха! Танцуй! Наливайте! Товарищ майор! Товарищ майор! Товарищ майор! Ара! Заветтане! Товарищ майор! Можно вас на минуту? Ха! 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 Потанцуем! Ха-ха-ха! Потанцуем! Агрошан за мной! Агрошан за мной, говорю! Товарищ майор, а вот тобой доволен. Последняя операция была во! Брат, слышь, Василий же прав. Это же азербайджанская музыка. Ох, эти армяне, какой они хитрый народ. Они любят всегда присваивать все себе, назвать все своим. Вот смотри, гонит нам. Говорит самогон, настоящая русская водка. Да ты прав, брат. Это у них в крови. Я не удивлюсь, если что после этой бутылки он начнет назвать Москву армянской землей. Это действительно так. Ох, эти армяне, хитряки. Давайте. Давай. И он тебя отблага... İvad mənim qulağımı kəsdi. Sənin də başını kəsəcək. Məni mıqırtışan şərəfsiz göndərib yox. Gedir et, o mənim dediklərimi çatdır ona. Dur, tərpən tez elə. Tez elə. İt oğlu, it. Komandır, niyə bıraxdın? Mənə itin yiyəsi lazımdır, itin özü yox. Şərəfsiz. Bunlar kim idi senin ananı? Kim idi? İbad. İbadın dəstəsi. Ara. Getdik. Ara. Thank you.
görmedi necə orada. Birdenbire bir de gördü ki qumbaralar göydən başımıza yağır. Mən o qədər zabitə oraraq vurmağa göndərmişdim, yoxsa türk vurmağa? Qalanlar nə oldu? Sergey Mikhailovu çıxarda bilmişdim. Ağır yaralıydı. Qan axmasını saxlayamadık. Sən nəskərlərin ara baxırlar. Yatmışlar, yaxınlaşan düşməni görmürdülər. Mən özüm də postaydım, abo. Birdən-birə peyd oldular. Muğanlıda İbad Hüseynovun xüsusi təyinatlı dəstəsi var. Birdən-birə arxadan peyd oldular. Görə bilmədik. Mən özüm də İbadı gördüm. İbad idi. Necə yəni birdən arxadan yaxınlaşdılar? Sən özün orada nə eləyirdin? Sən də yatmışdın? Necə olur düşmən arxadan yaxınlaşır, sənsə görmürsən? Hələ utanmaz mənə deyirsən, gördüm! Gördün, niyə vurmadın? Sən nənəm niyə öldürmədin? Bizdən çox idilər. Bizdən 10 dəfə, yox, 20 dəfə çox idilər. Hər tərəfdən üstümüzə töküldülər. Heç də eləyə bilmədim. Hamını öldürdülər. Hamını. Bircə bu Agraşyan salamat qaldı. Bunu da tutmuşdular. Qulağını kəsib bıraxdı. Necə qulağını kəsib bıraxdı? Səni niyə öldürmədi, əskər? Dedi ki... Nə dedi, əskər? Dedim, anam Bakı ermənsidir, bıraxdı məni. Puh, sənin ananı. Bir də buna bir söz də deyib, bıraxmamışdan qabaq. Nə deyib? Dedi ki, sən qulağını kəsirəm, onun da başını kəsəcəm. Kimin? Sizin. Bəs sən niyə özünü öldürmədin? Cəsarətin çatmadı. Mənə belə qorxaq əskərlər lazım deyil. Adı nədir dedi? Adı İbad. Xüsusi təyinatlı dəstənin komandiri. İbad. Mən o İbadı maşına bağlayıb Yerevana qədər sürməsəm, ermənilərin çörəyi mənə haram olsun. Onun əskərlərinin qulaqlarını onun özünə doğratdıracam. Komandir. Ay komandir. Acan. Canım bir bala qardaşım. Deyəsən fikirlisən. Demə qardaş. İbad dünənləri axşam 7 silah bir dənə də küçük gətirib. Küçük? Nə küçük? Erməni küçüydən ha. Deyir gətirdiyi Dığan Melkalyan haqqında nəsə bilir. Avo? İbad onu tanıyır. Son vaxtlar erməni rabitəsində onun adını tez-tez eşidirəm.
onunla bağlı bütün məlumatları toplamaq lazımdır. Eşitdiyimə görə ermənilər ondan it kimi qorxur. Vallahi orasını bilmirəm. İbad axır vaxtlar rabitədə bütün gün onun haqqında məlumat toplayır. İcazə olar, cənab polkovnik. Buyur. Cənab polkovnik, erməni rabitəsinə qulaq asırdıq. Avon adı çəkildi. Avo deyəsən Kropatkindədir. Dəqiq eşitdin? Bəli, cənab polkovnik. Nə qədər vaxt olar? 3 dəqiqə olar, cənab mayor. Eyvaz, təzili bada xəbər vermək lazım. Oldu! Kür 14. Kür 14. Bayraq 51-ə. Bayraq 51-ə. Kür 14. Hər şeyə qadir olan Allahım, sən bizə kömək ol. Mənim əsgərlərimi bu ağır döyüşdən qoru. Onlardan qabaq mənim canım ol. Onların ölümünü mən görməyi nəsib eləmə. Sənin adından çıxırıq döyüşə. Ya Rəbbim. Sənə müharibə lazım deyil və sənin burada nə işin var, hə? İtin küçüyü, cavab ver görüm! Sənin burada nə işin var? Ara vallah bizi avon məcbur eləyib. Donuz oğlu donuz xaricdən gəlib bizə ağalıq eləyir, ara. Döyüşə getməyəni gülləliyir. Haradadır o, avo itin balası. Haradadır avo? Mən çox şey bilmirəm. Bildiyimə görə Avropadan gəlib. Fransada Türk səfirliyini partladı, bara. Bunun İşlər ancaq türklərləndir. Türkləri məhv edir, ara. Çoxlu türk qırıb. Teroristdir itin balası. Teroristdir, cavab ver! Ha, ara. Ha, teroristdir. O, deyir ki, Qarabağ alıb, xaricdəki erməniləri burada yerləşdirməliyik. Vallah bizə lazım deyil. Xaricdəki ermənilər bizə bədbəxtlikdən başqa bir şey gətirməyəcək.
Sənə lazım deyil, sənin bəs burada nə işin var? İttin malası it! Mənim əsəmlə oynama! Harada da bu? Vallahi ara. Onun yeri yurdu yoxdur. Bir uazı var. Onunla tez-tez postları yoxluyur. Bir şey xoşuna gəlməyəndə əskərlərin gözü qabağında komandiri gülləliyir. Avon adı gələndə hamı qorxur. O ölsə bəlkə müharibə qurtarar. Qardaş, biz də rahat yaşayarıq valla. Kəndə əsirlər gətiriblər, han əsirlər? Valla, mən həmişə posta oluram. Kimin hardan nə qədər əsir gətirdiyindən xəbərim olmur. Əsirlərin yerlidir mənə, cəld ol! İndiki əsirlər, təzə gələn əsirlər, buradakı məntəqədədir. Avonun... Getdi, cəld! Avonun məntəqəsi kəndin başındadır. Orada əsirlərin orqanlarını çıxardıb avoya verirlər. Valla, mən başqa şey bilmirəm. Hardadır o itin küçüyü? Yerini de tez elə. Cəld ol! İstəyirsən, mən özüm səni onun yanına aparım. Valla, apararam. Özüm səni onun yanına apararam. Çakaldan mənə... Valla apararam. Mələ, çolar. Çakaldan mənə... Şərəfsiz. Gəl görürüm. Deməli belə, vəziyyət pisləşib. 14 hərbiçimiz həlak olub. Posta girənlər xüsusi təyinatlardır. Komandirlərinin də adı İbaddır. Yadınızda qalsın, İbad Hüseynov. Tez bir zamanda o xüsusi təyinatlı dəstənin məhv edilməsini əmr eləyirəm. Aydın oldu? Bəli, komandir. Əskər! Qalx ayağa, şərəfsiz qorxaq! Aydın oldu? Bəli, komandir. O İbad mollasının da başını kəsib gətirən 5000 dollar alacaq. Sağ gətirənsə 10000 dollar məndən mükafat alacaq. Bu əmrim bütün postlara, bütün əskərlərə, hamıya çatdırılsın. Aydın oldu? Bəli, komandir. Yaxın gəl. Tez hücum planı hazırla. Kəndlər dayanmadan, aramsız olaraq atəşə tutulsun. Oldu. Qoy siçan tələyə gəlsin. İbad harda gizlənibsə çıxsın ortaya. Aydın oldu? Gəlin aparın bu uşaqlarını. Nə oldu? Ara, bura qaçıb gəlməyə məcbur oldu. Niyə? Ara, köpək uşağı kəndi bombalayıblar. Ana! Kəs səsini! Sakin! Ey kiçi! Apa! Səhərə yaxın 5-6 nəfər hücum elədi kəndə. Dedilən İbad Karapetyanı tutub, postu alıb, mən də malları götürüb qaçdım. Necə oldu, 5-6 nəfərə boyda kəndi aldı? Bəs uşaqlar harada ölmüşdü? Onları ora niyə göndəriblər? Ara, nə uşaqlar? Uşaqlar dünəndən kənddə gediblər. Onların anasını. Kənd boş qalmışdı. İbad postu dağıdıb, adamları öldürüb girib kəndə. İbad, İbad, İbad. Mən o İbadın da, onun dəstəsini də, analarını ağlatmasam. Soyun bu uşaqlarının dərsini. Soyun bunların dərsini. Onları qanına qəltan eləyin. Haradadır o? Mıqıtıcan. Bəl, komandir. Sivəzlə əlaqə saxla. Hamıya bildir ki, əsirlər buradadır. Hamısı da qadındır, qızdır, uşaqdır. Qoy murdar burada tələyə düşsün. Ohanyan, sən malları vaxtında hazır elə, yaxşı? O qulağı kəsilmiş əskər necə oldu? Hazırladıq, qoyduq tabuta. Mən də valideynlərinə əlaqə saxladım. Dedim əskərin meytini,
Şəxsən Melkolyan özü gətirəcək. Belə. Elə elə Nibat bura gəlsin. Ştaba girsin. Amma onu öldürməyin. Saxlayın o it uşağını. Dərisini özüm öz əllərimlə soyacağım. Aydındı? Oldu, komandir. Avo İbad'ın meydini getirene 5.000, dirisini getirene 10.000 söz verip. Arı o İbad'ı yakşı tanımır. Onu bura bırakmak olmaz. Lağaz. Biz bura 2 defa artık asker yığarıq. Avo düz deyir. O uşaqlara göre bura gelecek. Ben de onu... Tutacağım. Pah! Ara. Sənin deyəsən başını av onun pulu xarab eləyib. Söhbət İbaddan gedir. Ara, mən heç bilmirəm o harda. Harda məkan tutub. Bəlkə də bizi güdür. Birdən hücum eləyəcək. Səni bilmirəm. Mənim burada gəbərmək fikrim yoxdur. Bir dəfə onun əlindən canımı qutarmışam. Bir də şansım olmayacaq. Amma tuta bilseydik, yaxşı pul var da. Ara. Saşa. Biz Saşanı çağırarıq. Ruslar belə işlərdə bizdən yaxşıdır. Plan da baş tutmasa... Deyərik, Saşanın planı. Ağıllı fikirdir. Onda sən gedav onun dediklərini elə. Sivəzədi, hamıya xəbər yaysınlar ki, uşaqlar buradadır. Saşa ilə mən özüm danışaram. Get. Oh, my God.
Senin kadını. Her şeye burnunu sokma. Özüm bilerek neyin yiyirəm. Mənə belə lazımdı. Yenə deyirəm, iğne vurar. Gori! Bilirəm oğul itkisi ağırdır. Amma oğlunuz böyük Ermənistan uğrunda vuruşub ölüb. Bizə böyük Ermənistan lazım deyil. Balaca Ermənistanda yaşaya bilmirik. Böyüyü neyinirik? Sənin dərdini başa düşürəm qadın. Yaran təzədir. Nə dediyini heç özün də anlamırsan. Amma oğlunuzla fəxr eləyə bilərsiniz. Mən belə hər ölən əsgərin tabutunun yanına düşüb evinə qədər getmirəm. Buna mənim nə həvəsim var, nə də vaxtım var. Amma sizin oğlunuz mənlə bir səngərdə döyüşüb, qəhrəmancasını ölüb. Çox sağ ol, avaca. Sən bu millətin qəhrəmanısın. Səsi qısorağı çox eşitmişik. Bilirik ki, hər zaman əskərlərin yanında olursa. Yaxşı ki, oğlumun məzarı olacaq. Balamı öldürən Allah babasını öldürsün. Qutarın bu müharibəni. Bəsdi cəmatə zülüm verdiniz, qutarın. Mən getməliyəm, geri qayıtmalıyam. Əskərlər oğlunuzu necə lazımdırsa dəfn eləyəcəklər. Sən bizim fəxrimizsən. Bütün Ermənistan səninlə fəxr eləyir. Sən bizim qisasımızı alacaqsan. Allah heç bir anaya göstərməsin. Heç bir anaya göstərməsin. Mən böyük Ermənistan xəyallarını gerçəkləşdirəcəm. Böyük Ermənistan xəyalları lazım deyil bizə. Uşaqlarımızı qaytarın. Qaytarın mən balamı. Sən siyasətə qarışma qadın. Sən get fəxirlə ki, oğlum mənlə, Monte Melkanyanla bir səngərdə vuruşub ölüb. Çox sağ ol, çox sağ ol, avacan. Fəxr edirik, sən erməni xalqının qürurusan. Çox sağ ol. Allah sənin bəlanı versin. Evin yıxılsın sənin evin. Yaran elə də dərin deyil. Şükür Allaha, yaxşı qurtarmısan. Allah saxlayıb. O boyda kəndi alıb sağ qayıtmaq hər kişinin işi deyil. Uşaqlar da sağ salamat. Köməklər olmasaydı bütün kəndlər alardı. Onları qırmaq bir şey deyil. Aramızda olan o alçaqlar olmasa. Siz məni xalq geri sağırdınız. Mən gələk qalıb orada döyüşərdim.
İbad, öndə gedməyi sevirsən. Amma bir şeyi bil ki, sən bizə lazımsan. Öndə kim getməlidir bəs? Mən gedib koordinatları öyrənməliyəm ki, siz də gedib oranı bombalayasınız. Mən o Melkonyanın alçağı tapmasam, mənə rahat yuxu yoxdur, başa düşürsən. O erməni zabiti, Avo ilə bağlı nə deyib sənə? Heç nə deyir, xaricdə təlim keçmiş deyir, erməni teröristidir. Bütün əsirlərimiz onun əlindədir. Uşaqların, gəlinlərin, hamısının orqanlarını çıxardır, satır şərəfsiz. Yəqin o alçaq həmən pullarla silah-sursat alır. Ona görə də bu gecə gedib onu tapmalıyam mütləq. Qardaş gözün aydın. İcazə olar komandir. Buyur. Bildin də qardaş. Ermənilər sənə görə pul qazanacaq. Başa düşmədim, o niyə? Ona görə ki, Melkanyan başına pul qoyub. Bunu hardan bilirsən? Komandir, erməni siviyasından eşitdik. Əsrə tərcümə elətdirdik. Dedi ki, Melkanyan qaqamın başına 5000, diri aparana da 10.000 dollar pul verəcək. Hə, qardaş, bax deyirəm ha, erməni dığaları səni axtaracaq. Sizə bu zarafat gəlir. Amma bu zarafat deyil. Qardaş, o Melkonyan paxıl olduğu qədər də qorxaqdır. Mən ona subut eləyəcəm ki, mənim başım 5-10 minik baş deyil. Sən get uşaqlığa yığ məşqə, mən gəlirəm. Oldu. İbad, mənim gözüm görə-görə səni əcdahanın ağzına ata bilmərəm. Qardaş, mənə heç olan şey deyil, narahat olma. Mənim uşaqlığım hamısı mənə barədə gözləyir. Mənim uşaqlığımın məşq olmasa, biz Erməniyə çoxdan yemin olaraq. Gedə elə sən də şahid olasan. İcazə olar, komandir. Buyur. Komandir, dayı sizi görmək istəyir. Deyir, Hüseynova sözüm var. Salam, mələk. Əleyküm salam. Komandir, sizin xüsusi təyinatlı dəstəniz bizi əsirlikdən, o dığaların əlindən qutardılar. Dedilər, İbadın dəstəsidir. Onu belə canım qurban. Qız gəlinləri namusunu qutardı. Dayı, elə İbad... Dayı, İbad 3-4 günə gələcək, narahat olmayın. Əməliyyatdadır. Gələndə sizin salamınızı çatdırarıq. Ağsaqqal adamsız, naxı əziyyət çəkib bura gəlmişsiniz. Allah ona kömək olsun, bala. Allah sizi də qorusun. Əhd eləmişəm. Onu görən kimi bağırma basıb, əllərindən öpəcəyəm. Dayı, naxı elə əhd eləmişsən. İbadı niyə belə böldürsünüz ki gözünüzdə? O da Azərbaycan oğludur da, öz torpağı uğrunda vuruşub. Yox, ay oğlum, yox, elə demə. İbad hər oğlun tayı deyil, bala. Eşitmişəm, Karapetyanı da gülləri. Ax, onu güllü atan barmaqlarına qurban ol. Dayı, sən ged ailənin təhlükəsini yerə apar, qoy problemlər olmasın. Mən inşallah sizə xəbər eləyərəm, gələndə gəlib görərsiniz. Sağ ol, salamat qalar bana. Yaxşı, dualarımız sizlə. Sağ salam. Gedə yatsaq qal. Gedək orada gördüklərini nələ qalır. Niyə qoymadın deyim? Ağsaqqal adamdır. Biz onun sağlığına görə döyüşmürük ha. Sən get barədə uşaqların yanında məşq elə, mən də gəlirəm. Yaxşı, gəl.
Asakallar bilcəlilər başına minlə oynatsınlar. Əziyyət verirlər. Onları fikirləşməlisiniz. Bu gün əsrlərin hamısı söz olmalıdır. Eşdirsiniz məni. Aydın oldu. Ara mənim gözümə bax, ara. Ara, azadlığın bircə kəlmə sözdən asılıdır. Bircə kəlmə de ki, Qarabağ ermənilərin qədim torpağıdır. Mən də səni buraxım çünki. Ha, de görüm. Ha. Torpağımı satmıram. Sənə kim deyir ki, torpağını sat? Sən mənim torpağımı mənə necə sata bilərsən? Ha? Bircə kəlmə denən, Qarabağ ermənilərin qədim torpağıdır. Mən də səni buraxım çıx get. Özünə yazığın gəlsin kişi. Türk torpağı ilə, bayraq ilə, anası ilə al ver eləmir. Bu, ala, səni yandıraram, ağlın başına gələr. Kişi, özünə də, qızına da yazığın gəlsin. Bircə kəlmə de, de ki, Qarabağ bizimdir. Ha, de. Ha? Çök! Ələ salmışsan məni? Bu saat mən sənə göstərərəm. Bilirsən ki, mən səni yandırandan sonra sənin qızının başına nə oynatacağım? Əlini çək əclam! Sən mənim də qızımın da canını ala bilərsən. Amma Qarabağ heç vaxtın olmayacaq. Bilirsən, heç vaxtın olmayacaq. Tfu! Tfu! Əclam! Çarla! Bir de seni yandırarım. Ağlın başına gelir. Mənə diqqətlə qulaq asın. Bir saat ərzində hücumə başlayırıq. Bir saat ərzində. Bütün dəstəni hazır eləyin. Heç bir çatışmamazlığa yol verilməsin. Dəstəyə özüm rəhbərliyə eləyəcəm. Bu türk it uşağını bugün hamısını bircə-bircə qırmalıyıq. Hamınız hazır olun. Gel. Сволочь! Что ты наделал? Твою мать! Отставить! Эли, мен не инет махи! Сене демедим оно, брах! Гедим ебана хабер версин! Сене ебат лазым дейди? Аво сене! Аво сене вах коймуюп! Сволочь! Арайип, ебат мене лазым де! Аво, аво билсе мене! Ама мен не инем, а? Не инем эли? Mən ona bircə kəlmə söz dedim. Kəs! Dedim ki, denən Qarabağ ermənilərin qədim torpağıdır. Demədi. Suqa! Sən söz tapmadın deməyə? Hə? Heç olmasa, indi ona şərait yarat. Qıza şərait yarat qatsın. Necə eləyim, Əli? Hə? Mən bunu necə eləyim, hə? Biləs gəl, örgət. Ona kömək eləsin. Göyə satılıb. Eşitdin? Ara, Saşa can, siz olmasanız biz ne yiyərik, ha? Biz ruslar olmasaq, siz ne yiyərdiniz? Suka. Aparın kızı. Aparın kızı. Thank you.
14. Kür 14 bayrağı elə bilər. Bir qız əsirlikdən qaçır. Heç inanmıram ki, bir qız uşağının sözü ilə İbad bura gələ. Əgər o əsil hərbiçidirsə, nə özünü, nə də əskərlərini oda atmaz. Müharibənin öz qanunları var. Sən dedin ki, elə ki o bura gəlsin. Mən də təşkil elədim. Dayı gələr, gəlməz, bilmirəm. Gəlməz, mən bilirəm. Sən elə bilirsən, hər adam mənlə üz-üzə gəlmək istəyər. Mən onun kimi 100 elə əsgəri bir gecəyə məhv eləyərəm. Olar. Gəl, otur. Nə olub? Mıqırtıçıyan xəbər göndərib. Deribadı tapıblar. Harda? Həmralıda. Bugün döyüş olub, posta hücum ediblər, türklər itki verib. Amma bizimkilər postdan çıxmağa məcbur olublar. Lənət şeytana, şərəfsizlər! Eybi yoxdur, postu veriblər, yenidən alarıq. Əsas odur, İbad əlimizdədir. Onun üzünü görmək istəyirəm. Mıqırtıçıyan? İbadın başına qoyduğun pulu qazandı. Mıqırtıçıyan öz həyatını qazandı. Ona tapşırmışdım ki, 2 gün İbadı tapmasa onu məhv eləyərəm. Amma zaramızdır, səndən qorxandan sonra yaman vuruşur ha. Hələ qoy onlarla üz-üzə gəlim. Məndən kəllə-kəlləyə gəlmək istəyəni tanıyım. Cəld ged maşını hazırlatdır, gedirəm. Oldu. Bəs burada heç kəs qalmayacaq. Bütün əsgərlər gedib. Bəs sən nəsən, Saşa? Hə? Yaxşı, qorxma. İbad bura gəlməyəcək. Biz özümüz ora gedəcəyik. Silahlar yoxlamısınız hamınız? Bəli! Ağır əməliyyat olacaq. Amma fikir özündə olsun. Eşitdiniz məni? Baba! Fərəqə! Azad! Azad! İbad, bilirəm, ağır əməliyyatdır. Bu gecə əmralları ala bilsək, postu yuxarıda qura bilərik. Deməli, İbad, postun arxasına keçən kimi bizə xəbər eləyirsən. Oldu.
Mən də komandirlə aşağıdan çay tərəfdən qalxaram. Sizlə fəxr eləyirəm. Stop! Özünüzü qoruyun. Stop! Doğrudan anam gil görmədin? Gördüm. Biraz səndən nigarandılar. İnşallah gedim gəlim gəlib mütləq deyərim. İnşallah qadan alım. Özünü qoru. Yaxşımı qardaşım? Uşaqlardan da müğayət ol. Baş üstə. Siz bizə lazımsınız. Zül! Sola dön! Adımla marş! İbaddır bu. Hə, avocan. İbadın özüdür. Deməli bu İbaddır, hə? Hə, İbadın özüdür. İndi mən aradan bilim ki, bu onun meydidir. Onu mən öz gözlərimlə görmüşəm. Yaxşı tanıyıram. Qriqorun qulağını kəsəndə. Üstündə bir iki kağız da vardı. Xəritə dinədi, verdim ştaba. Bəs niyə onu diri tutmadın? Aha! Niyə onu diri tutmadın? Avo, posta hücum eləmişdi. Güclə müdafiə olunurduq. Neyniyək? Yaxşı. Sivəzi dinləmək lazımdır. Qoy İbadın ölüm xəbərini eşitsinlər. Xəbərlərə də diqqətlə qulaq asın. Dəqiqləşdirmək üçün. Hayatını da kazandın, pulunu da, ha? Ha, ama bunu qeyd eləmək lazımdır. Uşaqlara demişəm, qəşəy bir süfrə açıblar. Qəşəy donuz kebabı, tut arağı, ha? vurmaq istəyirsən? Ha! Yenə araq vurmaq istəyirsən, ha? vurmaq! Gəl, puranı da patlatsınlar. Araq. Kim cəsarət eləyəcək? İbad odur, ha? Ayağımızın altında. Heç kəsin cəsarəti çatmaz. Где заложники? Где Турки?
Внизу. Внизу они. Где проклятие, Афон? Он ушел. Куда ушел? Не знаю. Ne oldu? Saşa haber gönderim. Türkler ştabı dağıdıp. Ne? Türkler ştabı dağıdıp? Ben bilirdim ki o ibadın meydi değil. Şerefsiz mi kırtıcan? Haradadı mı kırtıcan? Pulları götürüp kaçıp. Pulları götürüp kaçıp? Şerefsiz alçak. Gel dalımca. Thank you.
Ne oldu Saşa? Necə oldu? Eşi bilmem necə oldu. Bir de gördük. Keşiyaçlar, hamısı girdi içeri. Kulağa sen ne danışırsan. Necə yani bilmirəm necə oldu. Necə bilmirəm. Mən o kadar rəsker koymuştum. Onların hamısını necə kırdılar. Bilmirəm, bilmirəm. Yası kaçtı, yası kırıldı. O haniyem girişe hamısı kaçtı. Kaldık biz kimiz? Ben o ibadı. İbadı özüm tapacağım. Onun dersini özüm soyacağım. Başa düştünüz. Bəs değerini düşmen zevkti. Beni zevk olur. O gün onların bazasını vurmuşuq. Və bütün əsirlərimizi əsirlikdən xilas edəmişik. O bizim əsirlərin başını açdığı oyunu onun başını açmalıyıq və biz onu tapmalıyıq. Məqsədimiz də budur. Biz onu diri tutmalıyıq. Diri tutub ona sübut eləməliyik ki, türk əsgəri nəyə qadirdir. Mən Avu haqqında çox eşitmişəm. Bilirəm ki, bu dəqiqə dəliyə dönüb. Özdə buraların hər yerini əlinin çəkimi tanıyır. O şərəfsiz xaricdə yüksək səviyyədə təlim keçmiş adamdır. Aydın oldu. Oldu. Göz açıq olun. Ya ölürük, hamımız ölməliyik, ya qalırıqsa hamımız qalmalıyıq. Biz bura nə qədər tanıyırıqsa, o bizdən də yaxşı tanıyır. Hazırlıqlı gəlib. Diqqətli olursunuz. Səhlənkarlıq eləmirsiniz, səhlənkarlıq da istəmirəm. Eşitdiniz? Aydın oldu mı ya? Diqqətli olun. Oldu komandir. Gözünüz bir-birinizin üzərində olsun. Qalxın onda bu istiqamətlə yavaş-yavaş gedək. Hamı biraz sakit. Virus geldi. Deyəsən şərəfsiz özüdür. Yaxşı? Oldu. Alo. Alo. Alo Sokol. Sokol, mənə eşidirsiniz? Mən. Avo. O suka mı kırdıçıyanı tapa bildiniz? Ayının anasını. O çok uzağa kaça bilmeyecek. Kulak asın. Beni dikkatle dinleyin. Akşama hücum emri. Eşidirsiniz. Akşama hücum emri. Bütün güvveni toplayın ora. Onları bu gece darmadağın elemeliyik. Ha? Sen bana dikkatle kulak as. Gelirsen axırıncı posta. Dikkatli ol. Oranı yoklayırsan kaydırsan bura. Ben seni kaydanda götüreceğim. Yaxşı? Ben kendi gedirəm. Get. Thank you.
Siz burada mövqeyleri bərk edin. Mən özüm gedirim o şərəfsizin dalıyca. Bəs avu hanı? Avu kəndə tərəf getdi. Siz posta möhkəm olun, yaxşı? Oldu. Silahı aşağı it basit. At silahı aşağı. Yaxşı. Silahım aşağıdadır, sakit ol, ondan ehtiyatlı ol, oyuncaq deyil ha, ey. At silahı deyirəm sənə. Silahım aşağıdadır. Əsgər, mənə qulaq as. Mən özüm də əsgərəm. Sakitləş. Sən ibadsan, ha? Sən oradan bilsən, hə, mənim ibad olmamı küçük. Mənim yerimi səndən başqa heç kim bilə bilməzdi, ibad. Qulaq as. Deməli, sən Türk dünyasının düşməni Melkanyansan, hə? Mənim çoxlu pulum var. İkimizə də yetərincə bəs eləyər. Səni ömrünün axırına kimi bəs eləyər, ibad. Deyirsən, mən də sənə kimi pula satılım? Hə, şərəfsiz oğraş. Uşaqların gəlinlərin orqanlarını çıxardım, satım. Yox, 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 yox. Sənə səhv məlumat veriblər. Nə orqan satmaq? Nə gəlin, nə uşaq? Bəs Xocalıda tökülən qan itin balası idi. Yox, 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 dur, dur, dur. Nə Xocalı? Bəs Xocalıda tökülən qan? Mən Xocalıda almamışam, ibad. Cavab ver görüm. Yaxşı, əlindəkindən ehtiyatlı ol, ha. Qulaq as, ibad. Qulaq as mənə.